Daha inamlı və inandırıcı ünsiyyət üçün tövsiyələr. Tövsiyə 1. Amma əvəzinə və istifadə edin. Məsələn, siz bunu düz etmisiniz, amma əvəzinə siz bunu düz etmisiniz və deyin. Çünki amma özündən əvvəl deyilən hər şeyin üzərindən xətt çəkir. Tövsiyə 2. Buna baxmayaraq. Buna baxmayaraq əvəzinə və istifadə edin. Məsələn, mən sizin üçün bunun nə qədər çətin olduğunu bilirəm. Buna baxmayaraq əvəzinə. Mən sizin üçün bunun nə qədər çətin olduğunu bilirəm və deyin. Çünki buna baxmayaraq ifadəsi sizin həm söhbətinizdə açıq-aydın bildirir ki, onun his, arzu və gözləntiləri sizin heç vicinizdə də deyil. Tövsiyə 3. Kobud yox deməkdən çəkinin. Çünki bu ifadə müəyyən intonasiyayla deyildikdə həm söhbətinizdə böyük negativ təəssürat yarada bilər. Tövsiyə 4. Öz lüğətinizdən düzünü desəm ifadəsini tamamilə çıxarın. Çünki bu elə səslənir ki, sanki düzlük, həqiqəti söyləmək sizin üçün istisnadır. Tövsiyə 5. Artıq sözünü hələ sözü əvəzinə işlədərək baxış bucağınızı dəyişdirin. Məsələn, siz hələ də bitirməmisiniz, əvəzinə siz artıq bitirmisiniz, deyin. Tövsiyə 6. Sadəcə. Sadəcə sözünü həmişəlik unudun və başqa sözlə əvəzləyin. Məsələn, mən sadəcə olaraq öz fikrimi deyirəm. Bu sadəcə bir ideyadır. Əvəzinə, bu mənim fikrimdir, bu mənim ideyamdır deməyiniz kifayətdir. Tövsiyə 7. Səhv sözünü yığışdırın. Bunun əvəzinə dəqiqləşdirici sual verin və həm söhbətlərinizə sizin də problemin həllində maraqlı olduğunuzu hiss etdirin. Bu bizim gözlədiyimiz kimi olmadı. Gəlin problemi həll etmək yollarını düşünək və gələcəkdə bunun təkrarlanmasının qarşısını alaq. Demək, sən səhv etdin, bütün günahlar səndədir deməkdən qat-qat nəzakətli və faydalıdır. Tövsiyə 8. Səmimi suallar verin. Verilən qısa, hə, yox cavabları ilə qani olmayın. Məsələn, sizə zəng etmək olar, sualının əvəzinə mən sizə nə vaxt zəng edə bilərəm deməklə daha səmimi ünsiyyət qurmaq mümkündür. Tövsiyə 9. Əgər sözünü bu andan etibarən sözü ilə əvəzləyin. Məsələn, əgər mən tövsiyələrə qulaq assaydım əvəzinə bu andan etibarən tövsiyələrə qulaq asacağam deyin. Çünki birinci halda siz ancaq keçmiş üçün peşmançılıq hissi keçirir və heç bir şey dəyişmirsiniz. İkinci halda isə bunu tamamilə dəyişir və fayda əldə etmək üçün hərəkətə keçmiş olursunuz. Tövsiyə 10 və sonuncu tövsiyə. Etməliyəm əvəzinə edəcəyəm, etmək istəyirəm deyin. Mən ilk əvvəl biraz fikirləşməliyəm, əvəzinə biraz fikirləşmək istəyərdim demək daha məqsədə uyğundur.